Demşecik tuşeyi halvette oturmum neyli. Demşecik tuşeyi halvette oturmum neyli. Bir haber gör ki düşüp cevher Kur'an elime yar. Rudi niler yar. Rudi niler nece garg eylemeyim Firavun'i. Ki gelip mucizeyi Musi İbran elime. Kan çobani gene lan oldu kalem aslı zaman. Kan çobani gene lan oldu kalem aslı zaman. Dur nebati ki gelip mürbüz kandaman elmen yaraman aman elmen. Can aman aman el yandan eden yar yaraman aman. Ah yar hek can hek ey dade. Teşekkür ederim, çok sağ olun. Okuduğunuz gazelin bir belki bir balaca mahiyetine varak. Mena dediğin. Aha belli. Dedi ki, oğlu yarab, oğlu yarab, yani arzu edir de, kaş o cananın eteği keseydi mənim əlimə, daməli canan odur da. Ama bir daha söz deyim size, bu şehirlerde bu birbaşa mənada da kabul edemiyorlar. Benim bir aşıqana qəzəldir, söz yok. Xananı da götürdü, oxudu, kulaq asandı dedi, bəh bəh. Ama bizim şehri kesmiş de, verişlerde demiş ki, mətnaltı məna, dualizm deyirlər ona. Şərq şehrində o olmalıdır. Bir zahiri məna. Bir gözəl qıza ithaf oldum mesela. Aşıqanı qəzəldir. Bir de batini ve ürfanı məna, məsnaltı mənalar. Burada məsnaltı mənalar da var. Ama biz bugün bunu elə aşıqanı qəzəl kimi götürsək, deyir ki, olu yarəb ki düşəl daməni canan əlimə. Kaş bu imkan olaydı. O cananın, mənim məşuqəmin ətəyi, yəni onun vəsinə yetişmə imkanı olaydı məndə. Düşsə billah ki, düşər çətri Süleyman əlim. Süleyman Peyğəmbər deyib, bilirik. Ama çətri Süleyman nedir? Bak, nəbatidə bu var. Çətri Süleyman başqa şairlərdə görməzsən o sözü. Bu özündən belə ifadələr işlədi. O nəbatı belə ifadələr işlədi. Çətri Süleymanı gedib, Süleyman çətri olmuyor, bak, zontuqı olmuyor Süleyman. Biz bu ne demək istəyir burada? Deyir ki, əgər o cananın vəslinə yetmək imkanı mənim əlimə düşsəydi, elə bilərdim ki, Çətri Süleyman əlimə düşüb. Nədir Çətri Süleyman? Süleyman Peyğəmbər olub, Allahın əziz adamı. Süleyman Peyğəmbər çox dövlətli olub, həddindən artıq dövlətli olub. Süleyman Peyğəmbər gözəl olub. Süleyman Peyğəmbər padşah olub. Allah adama danı verər. Bir də ki, Süleyman Peyğəmbərin, bütün peyğəmbərlərin möcüzələri olduğu kimi, onun da möcüzatı olub ki, ins cinnin, heyvanatın, quşların, qarışqaların, həşəratların da dilini bilirmiş. Bu barədə çox böyük söhbətlər var, indi maraqlılar da var, əhlad hamısı. Amma indi danışmağa onun imkanı yoxdur. Demək, Allah Taala Süleyman Peyğəmbərini əsir gibi ondan, hər şey verib. Hər şey. Deyir ki, o cananın ətəyi mənim əlimə keçsəydi, elə bir Çətri Süleyman, burada Çətri Süleyman deyəndə, Süleyman Peyğəmbərin ixtiyarında olan, hökmü altında olan, padşah kimi, peyğəmbər kimi, bütün heyvanatın, quşların dilini bilən bir möcüzat sahibi kimi, hələ bilərdim ki, damından varlı adam olmaz, həm də dövlətdir. Onun ixtiyarında olanlar, hələ bilərdim ki, hələ mənim ixtiyarımdadır. Nə gözəl, əgər o cananın məşq vəsf edib. Hə, bax, bunu mənim qardaşım deyib bir şeyləri. Nəticə itibarilə, ümumiyyətlə, Nəbati şeiri 19-cu əsrin Azərbaycan ədəbiyyatının bədii təsvirini belə qəbul edirik. Mən, amma burada bir məqam var. Ümumiyyətlə, siz necə bilirsiniz, Nəbati sağlığında yoxsa ölümündən sonra daha çox? Hələ bütün şairlər ölümündən sonra sevilir. Hələ bizdə də, Aliyə Vahidi Allah rəhmət eləsin, bizdə olur şairə qiymət öləndən sonra. Bizim bu müsəlman aləmində bu daha devdir də, öləndən sonra da ay dadı bir daha filan kəs öldü. Füzuli 80 il ölümündən sonra əsərləri onun çap olunub.
Seyid Azim Şirvani ölümündən sonra çap olunub. Sonra çap edənlər də necə çap ediblər? Kesən dəfə dedim ki, Seyid Azimin götürüb o lazım olmayan şeirlərini çap edib. Hətta Nabatinin də ilk dəfə çap edəndə deyib həzvinamələrini çap ediblər. Ki, bunun böyük fəlsəfəsi var. Ümumiyyətlə, Aqil müəllim, necə bilirsiniz? Ümumiyyətlə, bu fakt var ki, onun ölümü 1860, daha doğrusu 70-ci illərə təsadüf edir. Amma dəqiq məlumat yoxdur. Amma hər halda onun qəbri hal-hazırda Cənubi Azərbaycandadır. Cənubi Azərbaycandadır, bəli. Amma o Nəbatinin davamçıları oldumu? Yəni, o ailə, uşaq, övlad? Çox, əlbəttə davamçıları oldu. Bugün hətta İranda, İran İslam Respublikasında... Yox, əqidə məslək yoldaşlarından getmir söhbət. Yəni, ailədə, övlad... Yox, mən eşitməmişəm onu. O barədə yox, elə bir şey yoxdur. Elə bir şey yoxdur. Füzulinin oğlu şair olub, Nizaminin oğlu şair olub, amma Nəbatini eşitməmişəm. Yalan deyə bilmək. Aydın Aqil müəllim, doğrudan da Nəbati yaradıcılıq belədir ki, danışdıqca varırsan, amma bir bağlıca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Bəlkə ola bilər bilmədiyimiz məqamlar da var. Bilmədiyimiz məqamlar ancaq Nəbatinin qəzəliyyatındadır. Nəbatinin qəzəliyyatındadır, onun o beytlərinin açılmasındadır. Nəbatidə başqa heç bir şey yoxdur. Həyatı haqqında görürsünüz, yaradıcı haqqında da məlumat çox qısadır, ömrü də az olur. O, bir 40 il belə təxminə ömr edir. Ömür yaşayır. Cavan ölüb. Razi də cavan ölüb. Sonra Seyid Azim 53 yaşında ölüb, biz elə bilirik, qoca kişi olub. Sabir 48 yaşında ölüb. Amma nə qədər böyük iş qoyub gediblər, əsas budur, yadaşlar da qalır. İndi gör 100 il yaşasaydı, ne? Hər halda deyir, bir dövlət, bir millət həmişə öz yazısına sahib çıxmağı bacarmalıdır və ona borcludur əmən sahəsi. Bizim də borcumuz odur ki, bax, belə dəyərli klassiklərimiz olar, nəsildən nəsil ötürmək şərti ilə, yəni danışıq şəkildə, efir şəklində, kitab şəklində ötürə bilək, yəni onda yaşanır, deyir. Əsl şair nə vaxt yaşayır, şiiri nə vaxt yaşayırsa, dillərdən düşmürsə, dodaqlardan kəsilmirsə. Amma onun ən çox deyim, deməyim, var elə bir qəzəli, elə bir şeiri, ona daha çox, ən çox belə sevgi ilə yanaşırsınız. Yoxsa hamısı da eyni gözlə baxırsınız, Aqil müəllim? Hamını eyni gözlə baxıram. Ancaq, bilirsiniz, qəzəli hamısı eyni səviyyədə alınmır. Nəbatinin şeiri elədir, hələ bütün şairlərin şeiri elədir. Həmişə gəlir səsim eləyəsən. Əlbəttə, hər bir şair demək olmaz bütövlükdə başdan ayağa güclü yazıb. Hər bir şairin zəif və güclü şeirləri var. Sadəcə olaraq o çoxluq, azlıq fikri var da. Bilirsiniz, onu siz düz deyirsiniz. Amma bugün mən Füzulunu oxuyanda, mən onun zəif şeiri ilə güclü şeirini ayırt edə bilmərəm. Çünki o Füzuludur. O elə bir zirvədə deyənim ki, onun zəif şeiri məndən belə neçə min kilometr məndən yuxarıdadır. Onun zəif şeiri. Onu elə Füzulu özü ayırt edə bilər. Amma bugün elə şairlər var ki, onları bəli, seçib oxuma. Bizim ki, televiziyada çıxır oxuyur, bu şairin yaxşı şeirləri var axı, bunu seç oxu da. Bir dəfə bizdə Həsən var deyib, Allah rəhmət eləsin, mənim üçün işdə oxuyurdu. Gəldi, dedi Həzim əllim, Həzim baba da deyirdi bizə ki, qəzəl öyrənin, uşaqları deyir. Dedi Həzim əllim, mən də bugün bir qəzəl öyrənmişəm. Dedi, də görək. Dedi, könül ol, şuxa yaxınlaşma, onun əngəli var. Həzim baba da sıxla. Onun sözdür, dedi Əli Ağa Vahidindir, nə olsun Əli Ağa Vahidindir? Adam hər söz oxuyar mı ya? Biz də könül ol, şuxa yaxınlaşma, onun seçim eləyəsən. Məsələn, Vahid deyib ki, eşqin tamam, nəşəsi divanə. Bunu öyrən də, bu başqa şeydir. Odur ki, seçim eləmək lazımdır. Aha, aydın, əlbəttə. O da xanəndələrin, sənətkarların öz ixtiyarıdır. Əlbəttə ki, o feodalizm dövründə yaşayırdı, haqsızlıqlara barışmırdı. Onun bunun qapısında qul olmaq öldürdü bizi. Nəbati yazırdı bir vaxtlar. Təbii ki, bu sətri tərcümədir. İki çörəkdən ötürü ora-bura qaçmaq öldürdü bizi. Gəh rüzi, gəh də hər yetənin minnəti. Ey ölüm, gəl ki, həyat öldürdü bizi. Necə qəribə çağırıq. Aqil müəllim, çox sağ olun. Valla, mən yenə deyirəm, siz bizim üçün həmişə canlı enklavda yazırsınız. Mən bütün klassikləri istənilən halda bir efir məkanına gətirmək istəyəndə ilk öncə yadıma Aqil müəllim düşür. Mütləq sizdən bölüşmək istəyirəm. Aqil müəllim, hələ sizlə inşallah deyək və sizin razılığınızla deyək. Sağ olun, çox belə verilişlər ərsəyə gətirmək niyyətindəyik. Sizə çox minnətdarım. Qapınızı tez özləyəcəyək. Xiridar adamların verilişi bax budur. İnan Allaha, elə adamlar mənədir ki, biz o verilişi gözləyirik ya. Gərək insanın sambalına görə qiymət verərlər də. Aqil müəllim, çox sağ olun. İndi auditoriyaya baxırlar, deyirlər ki, bax, cavanlardır. Cavanı sən yaxşı şey təqdim eləyinə. Bu cavan axı yaşlanacaq, qocalacaq, elə cavan qalmışsa ki, o yaşlana-yaşlana öyrənsin, onun əqli düşüncəsi kamilləşsin, formalaşsın. Doğru da, Aqil müəllim. Bu veriliş xidmət edirəm. Çox sağ olun, sayənizdə bir çox həqiqətlərə vaqif oluruq. Minnətdarıq sizə, həm də o münasibətlə hamımız, bütün heyətimiz adına sürəkdən təbrik edirik, Əməkdərin Cəsənat xadımı adına. Sağ olun, mən də minnətdaram. Əslində, Aqil müəllim, bir etiraf edim ilə birbaşa efirdən sizin
adınız bizim ürəyimizin birinci səhifəsində yazılı və əbədilik. Səsiniz, sənətiniz, sizi zəhmət olmasa mikrofon qarşısına alaq və sizinlə də bugünü yekunlaşdıraq. Çox sağ olun Firuz müəllim. Buyurun Aqil müəllim, siz gedin zəhmət olmasa. Mirnazim müəllim, çox sağ olun. Digər musiqiçilərimiz var olun. Gəlişiniz həmişə bizim üçün əzizdir. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, Allahın hökmü və şükrü ilə deyirik ki, bir proqramımızı da beləcə yekunlaşdırdı. Bir daha yaddaş üçün deyirik ki, bugün könül dünyamız 19-cu əsr Azərbaycan ədəbiyyatının ən görkəmli simalarından biri Seyid Əbülqasim Nəbatiyə həsr olmuşdu. Onun həyat və yaradıcılığına bir qədər, müəyyən qədər tam olmasa da başvura bildik. Bəli, sadə, şirin üslubu olan Nəbatinin əsərləri dərsliklərə də salınıb da. Aqil müəllim, dərs vəsaiti kimi də bugün tədris olunur. O, doğrudan da çox böyük bir irs qoymuşdu. O irs ki, ondan sonraki ədiblər də o irsdən kifayət qədər yararlana bilmişlər, faydalana bilmişlər. Bəli, əzizlərimiz, həmişə dəyərlərimizə sahib çıxmaq istəyirlə, sizə sağ olun, özümüzə də salamat olmaq arzulayırıq və bir daha deyirik ki, bizim dəyərli ədibimizin ruhu həmişə şad olsun, dəyərli musiqilərin, sözün, söhbətin vasitəsilə. Çox şükürlər olsun ki, biz bugün andıq onu. Buyurun, Aqil müəllim. Mənim bu natəvan könlüm genə fəsli bahar istər, həmişə bülbül-i şeyda kimi bir mürbüzar istər. Gəhi bir gül ayağında düşüb bəstanə xab etmək, gəhi sabi ayağında şərabi xoşgüvar istər. Əlində sağəri badə, çəkib qümri kimi nalə, yanında bir büti ziba, pərivəş gül üzar istər. Özü gül, kakili sündül, dəhani qünçəyi tazə, mələk mənzər, qəmər tələt, siyah çeşmin qumar istəyir. Nə təqsir etmişəm bilməm, necə ol xosrovi xuban, məni biçarəni daim pərişan quzigar istəyir. Xəcalətdən görüm qurtarmasın hərgiz bu aləmdə, ki hər kəs aşiqi biçarəni, xəlq istə xar istər. Nəbati bilmərəm, ya Rəb, nə halət hasil etmiş kim, özüm bu xəlqi aləmdən həmişə bərgüzar istər. Sərməst yıxıldım, gələ meyxanələr içrə Sərməst yıxıldım, gələ meyxanələr içrə Oldum gələ rüsvan, neçə fərzanələr içrə Yaxdım oda, Yaxdım oda səccadə bü, dəstar ridani, bir ad elədim, mən dəxi pərvanələr içrəyəm. Ey şuxi pəri tələtü, ey yar güləndayım. Ey şuxi pəri tələtü, ey yar güləndayım. Gəzmə səni tari, belə biganələri.